Paşinyan hər çıxışında demək olar ki, ölkəmiz haqqında sərt mövqeyini ortaya qoyur. Özünü demokratik lider kimi göstərərək, ölkəmizdə baş verən siyasi hadisələrə gedişata necə deyərlər, burnunu soxur. Erməni başnazir elə düşünür ki, hazırki vəziyyəti ilə ölkəsini hər hansı ağ günə çıxara biləcək. Ancaq düşünmür ki, haqsız olduğu Qarabağ problemi ilə o ancaq qonşusu Rusiya və mütəfillik etdiyi İranla nəyəsə nail ola bilər. Real partiyasının məclis üzvü Azər Qasımlı Paşinyanın Azərbaycana qarşı mövqeyi və onun həyata keçirdiyi siyasət haqqında Kanal 13-ə danışıb. Bu artıq trend bir şəklini alıb, mövqeyini bildirir, fikirlərini səsləndirir, mitinglərdə bu haqda danışır. Buna bizim münasibətimiz elədir ki, burada çox önəmli bir neçə məqam var. Birinci məqam ondan ibarətdir ki, Paşinyan bu bölgədə hələ bir ki, Gürcüstandan sonra, yəni ikinci bir dövlətin Ermənistanda, inqilab vasitəsi ilə və məxməri inqilab vasitəsi ilə heç bir şəxsin burnu qanlamadan yəni hakimiyyət dəyişikliyini həyata keçirən, onun liderliyini edən bir şəxsdir. Və nəticədə də Ermənistanda, Ermənistan cəmiyyətində çox ciddi dəyişikliklər baş veribdir. Və ən böyük dəyişiklik odur ki, korrupsiya qarşı mübarizə böyük miqyasda yəni həyata keçirilir bu proses, bu siyasət. Daha əvvəlki elita aid olan şəxslər, Kaçaryandır, Sarkisyandır, onlara olan yaxın adamlardır, sonra keçmiş baş nazirdir, müdafiə naziridir və bugün ODKB-nin baş katibidir və bu tipli adamlara qarşı artıq bir soruşturmalar, prokuraturada işlər açılmağa başlayıbdır. Bir çoxları həbs olunubdur. Yəni, açıq şəkildə korrupsiya və köhnə elitaya qarşı və Ermənistanın son bu 20 il ərzində bir korrupsiyon bir mexanizmin içinə salan bir elitanı, bir sistemi dağıtmağa başlayır. Bu, Ermənistan nöqteyi nəzərindən çox önəmlidir, amma məsələ Ermənistan prizmasından da baxmaq yanlışdır. Bu, umumən bizim bölgəyə aiddir və bu, müsbət bir praktikadır və biz çox istəyərdik ki, Azərbaycanda da müəyyən mənada bu tipli praktika olsun, yəni həqiqətən də korrupsiya qarşı mübarizə olsun, amma biz onu da bilirik ki, bu iqtidar, indiki hakimiyyət bunu etməyəcək. Və təbii ki, bu bölgədə olan digər avtoritar ölkələr, ilk növbədə də Azərbaycan, buna qarşı çıxır, bunu bəyənmir. Bu praktikaları Azərbaycanda da təkrarlanmasını istəmir. Və bu çox önəmli məqamdır və Paşinyanın həm də ki, hakimiyyətdə qalmasını, uğurlu olmasını bu nöqtə nəzərdən Azərbaycan iqtidarı istəmir. Bu məsələn birinci tərəfə. Məsələn, ikinci tərəfi də ondan ibarətdir ki, bizim üçün Qarabağ nöqtəyi nəzərindən, Qarabağ məsələsi nöqtəyi nəzərindən fərq etməz. Yəni, bugün Paşinyan mı hakimiyyətdədir və yaxud Kaçaryan mı və yaxud Ser Sarkisyan mı? Çünki hər bir halda Ermənistanda kimliyindən asılı olmayaraq kim hakimiyyət başında olacaqsa, o Qarabağı belə asanlıqla bizə vermək istəməyəcək. O cümlədən də digər işğal etdiyi 7 rayonu. İndi Paşinyanın konkret bu çıxışlarına gəlincə, bu çıxışlarla Paşinyan təbii ki, həm Qarabağ elitasının, Qarabağ klanının rəğbətini qazanmaq istəyir, həm də ölkə daxilində özünü elə göstərmək, elə gələmə vermək istəyir ki, o heç bir halda Qarabağı Azərbaycana verməyəcək, heç bir halda. Çünki bununla bağlı çox söz-söhbətlər gəzir, bununla bağlı çox yazılır, deyilir ki, Rusiya Azərbaycanla bir yerdə deməli, müəyyən rayonları Qarabağı Ermənistanın əlindən ala bilər. Bununla da Ermənistanı və yaxud Paşinyanı cəzalandıra bilər. Yəni, bu söz-söhbətlər çox gəzir arada. Bax, bundan qarşısını almaq üçün özünü belə bir ritorika seçibdir. Ona görə demək istəyirəm ki, fərq eləmir, orada demokrat mı gələcək, avtoritar bir rejim mi olacaq, hər bir halda o dövlət bizim əleyhimizə olacaq. Kim onun başına gəlirsə, bizim əleyhimizə olacaq. Təbii və Paşinyandan əvvəl də ara sıra həm Koçaryan, həm sonra Ser Sarkisyan da aşağı-yuxarı ritorikalarından çıxış edibdir. Sadəcə, indi biz ola bilsin ki, biraz unutmuşuq, çünki Sarkisyan neçə
artıq Ermənistanın baş naziri deyil, prezidenti deyil. Kaçaryansa yəni 10 ildən çoxdur ki, Ermənistan prezidentidir. Amma yadınıza salmaq istəyirəm, belə bir praktikalar olubdur. Həqiqətən belə bir çıxışlar da olubdur. İndi bu tərzdə olmasa da, amma hər halda Azərbaycanda gedən proseslərə indi istəyirsiniz adı müdaxilə qoyun, istəyirsiniz münasibət bildirmək kimi dəyərləndirin. Bunlar olubdur ara sıra. Və Azərbaycan tərəfindən də bunlar olubdur. Yəni, bu qarşılıqlıdır. Yəni, özlərin təlimatı göstərib çıxış edilir, nə? Bəli. Sadəcə, burada üçüncü məqam da odur ki, bunu Ermənistan cəmiyyəti və ilk növbədə elə Paşinyan özü də bilməlidir ki, əgər o həqiqətən də Ermənistanda islahatlar aparmaq istəyirsə, demokratik islahatlar, iqtisadiyyatı azad etmək istəyirsə, Ermənistanı korrupsiyasız bir ölkəyə çevirmək istəyirsə, o Qarabağ problemini həll etməlidir. Bunsuz alınmayacaq. Çünki Qarabağ problemi qaldığı sürəcdə Ermənistanda o köhnə elitaya yaxın olan şəxslər, istər Kaçaryan olsun, istər Sarkisyan olsun, istər hansısa başqa bir şəxs olsun, onlar hər zaman bu mövzudan istifadə edəcəklər. Və Rusiya kimi dövlət var ki, istənilən zaman bu prosesə müdaxilə edə bilər. Ona görə onun apardığı islahatların müsbət bir nəticəyə gəlməsini istəyirsə, effektiv olmasını istəyirsə, o Qarabağ probleminin həllində maraqlı olmalıdır. Amma bu ritorikayla o Qarabağ problemini həll etməyəcək. O, bu 100%-dür. Və Qarabağ probleminin həlli Azərbaycandan konstruktiv və düzgün konsensuslara dayanan, yaxud kompromislərə dayanan bir mövqədən keçir. Bu mövqeydə ilk növbədə Ermənistan tərəfi sərgiləməlidir. Çünki onlar bizim torpaqlarımızı işğal ediblər. Həm Qarabağı, həm Qarabağ ətrafında olan rayonları. Gec-tez Paşinyan buna gələcək. Mən buna 100% əminəm. İstər Paşinyan olsun, istər başqa birisi Ermənistanda olsun. Gec-tez buna gələcək. Mən şəxsən dəfələrlə Facebookda da, sosial şəbəkələrdə də bundan bağlı mövqe bildirmişəm, statuslar yazmışam, videolarım, müsahibələrim də olub. Mövqeyim də ondan ibarət idi ki, və bugün də eyni mövqedəyəm, əgər Ermənistan korrupsiyasız bir ölkə olmaq istəyirsə, demokratik ölkə olmaq istəyirsə və Qərbə, Qərb institutlarına, Avropa Birliyinə inteqrasiya etmək istəyirsə, bunu Azərbaycansız edə bilməyəcək. Bunu Azərbaycanla bir yerdə etmək məcburiyyətindədirlər. Bunu etmək üçün isə Azərbaycana torpaqlar qayıtmalıdır. Bunu yəni bilsinlər, kimliyindən asılı olmayaraq.